Hər kəsə bir daha salam. Keçən dəfə informatikadan sıfırdan qəbul edib birinci dərslə biz informatika elminin informasiya proseslərini öyrəndiyini, ə, belə deyək ki, ilk olaraq ondan başladıq, düzdür? İndi bizim davamda kitabdakı ardıcıllıqla getməyəcəyik xırdada-xırdada, amma daha belə necə deyərlər, əlaqəli getməyə çalışacağıq. Biz informasiyanın qəbulundan başlayacağıq. İnformasiyanı informasiyan. Ota yaz informasiyanın qəbulu. Informasiyana qəbulu. İnformasiyan qəbul. İnformasiyan qəbul prosesinin çərçivəsində çoxlu ə, belə deyək ki, kriteriyaları var. Biz burada istifadə edəcəyimiz ə, bu dəstə bütün ə, belə deyək ki, üsul və vasitələ fırlanıb gəlir proseslərin birindən keçir. Fırlanm gəlir bunlardan birindən keçir, istəsəydi istəməsəydi. İndi baxın. İnformasiyanı qəbul edən açıq, düzdür? İnformasiyanı insan səs olaraq qəbul eləyir. Bildiyimiz kimi müxtəlif formalarda qəbul eləyir. Amma bizim bu dəqiqə bu əzbəb hissələrini istəm qırağa qoyaq. Onu sonrakı dərslərdə keçək. Bu dəqiqə bizim fokuslandığımız nədir? Bizə bu fikirləşin deyirlər ki, o da ağac var. Və belə bir qəşəng fiqur var. Orada deyirlər ki, bir ağac var. Daha düzdür? Xlap bunu biraz verə liya. Deməli bu bizim ağacımız. Oxşamasa da bu ağacımızdır. Buna Azərbaycanda ağac deyirlər. Başqa ölkələrdə başqa cür adlandırılır. Düzdür? Deməli bizim ümumiyyətcə qarşılıq verdiyimiz, yəni bu da qarşılıq yazaq. Qarşılıq. Bizim qarşılıq verdiyimiz hər hansı bir çevrilmə var. Düzdür? Çevrilmə. Çevrilmə. Bu nədir? Biz bu fiquru görəndə deyirik ki, ağacdır. Düzdür? Ağacdır. Ağac çeşidində qarşılıq verilir ki, bu fiqurdur. Ob'yektdan danışıq Yəni obyektlərin tə tanımlanmasından söhbət gedir burada. Obyektlərin hop ob yekt ləvin tə tanımlanması. Plan masa. Məsələ nədir? Biraz bil xəbəyə aşağı bunu. Obyekt deyəndə bunun tərkibində insan da gedir. Yəni subyekt, obyekt ocaq ayırmaqla deyil. Biz sadəcə obyekt deyəndə əşyanı ayırmırıq. Məsələn, Cəfərdir, Sadiqdir, Pil qoludur, nə bilim kimdir. Biz birini o birindən ayırmaq üçün, yəni ayırmaq üçün də, düzdür, fərqləndirə bilmək üçün qarşılıq veririk. Və məsələn, yolla gedirsiniz, adınızı verəndə siz ona qarşılıq verisiniz ki, mən deyirsiniz. Yəni başqa birinin adı çəkiləndə mən demirəm ki, düzdür? Və kimsə sizi görəndə, gördüyəndə Orada bir çevrilmə baş verir də onun beynindəki. Sizin surətinizi avtomatik çevirir, nəyə? Deyir ki, ha bu flankəs. Beynində tutur o da. Və bu əslində qanıs çevrilmə və qarşılıq vermə eyni şeylədir, yəni məntiqə etibarilə. Sadcə olaraq bunu də belə anlaşılan dil dizaynı üçün deyirəm. Və biz bu proses nəticəsində nə edirik? Kodlaşdırmanın şahparı, kodlaşdırma. Kodlaşdırma. Bu Azərbaycan dilində şifrələmə deyilmiş, şifirləmə, deyilə, şifrləmə deyildi, şifrələmə imiş. Şifrələmə lüğətdə deyə gəlir. Deməli biz əslində nəyin elmişik? Ağac fiqurunu, ağac fiqurunu. Biz götürülmüşük, eee, ağac adlı, belə deyək ki, sözə tay tuturuq ki, ağac deyəndə fiquru başa düşürük. Məsələn, küknər ağacı deyəndə həmin fiquru başa düşürük. Məsələn, üçbucaq deyəndə biz deyəndə ki, üçbucaq 3 üç, bir daha 3 bucaq. Kimsə götürüb belə bir fiqur təsəvvür eləmir beynində, düzdür? Bunu təsəvvür edirsiniz də. Deməli beynimizdə bunun qarşılığı var. Deməli biz üçbucaq sözünü bu fiqurla, bu fiquru üçbucaq sözü ilə kodlaşdırırıq. Bəzən deyirəm, ay da dilimin ucundadır, səsləndirə bilmirəm. Bu biz hansı vəziyyətlərdədir? Bizim bu iki sixahı var da, deyək ki, bu iki sixahın bir-birinə tutuşmadığı haldır. Məsələn, isənsə ki Arif, Arif o kim idi? Nə səy adıma düşür? Bizimlə oxuyub deyəsən, amma bilmədim kimdir. Ya da ki, üzünü görürsüz kiminsədirsiz. Ay Allah, 100% məndən oxuyub. E, amma adı nə idi? Yadıma düşmür. Deməli, sizin beyin xəyalınızda Arif fonun siması, belə deyək ki, uzlaşmadığı iki dənə vəziyyəti deyək ki. Adı yadınızdadır, üzü yadınızda deyil. Üzü yadınızdadır, adı yadınızda deyil. Yəni bu minvalda bu kodlaşdırma gəlir. Kodlaşdırma nədir? Kodlaşdırma bizdə emal prosesidir. Ema. İ deyəcəksiz ki, bu qəbul yazılıb, bundan Ema-la necə keçdik biz? İnformasiyanı bizə xədədik, qəbul etməmiş, saxla. Bir dəqiqə, yəni burada avtomatik yazaq. Biz Ema üçün mütləq ki, birinci saxlamalı idiq, düzdür? Saxlama. Saxlamaq üçün də bizdə mütləq ki, olmalı idi qəbul. Deməli, qəbuldan başlayırıq hamsikil. Biz nə isə birinci qəbul edirik, Arifin adını eşidirik. Yədir. Bazada bizdə var. Onu saxlayandan sonra, yəni belə deyək ki, qəbul elədi. Qəbul eləyəndən sonra emal götürürük, emaldan sonra tərsinə yada saxlaya bilərik. Düzdür? Avtomatik burada bizdə gedən proses nədir? Emaldan nanışılıqsa, mütləq koda saxlama olmalıdır. Saxlamadan nanışılıqsa, deməli qəbul olunub ki, var da. Düzdür? Yə e, bir şeyin adicə biz deyirik, məsələn, fərz eləsək ki, bu belədir. Fərz elədiyimiz anda nə isə qəbul etmiş oluruq. Ambiz də bu dəqiqə fərz eləyirik ki, ODL prosesi gedirsə, deməli var. Varsa deməli o qəbul olunub. Qəbul edirik ki, o var. Varlığın qəbulu ilə danışırıq. Kim çatır nə demək istəyirəm. İndi bax bu kodlaşdırmanı müəyyən qədər başa düşdük. Kodlaşdırmanın bu çox da dərinliyinə getmirik. Sadə kodlaşdırmalardan danışacağıq burada. Sadə kodlaşdırmalarda bizdə var, baxın. Əm, belə ifadə edəliyik ki, səs və yazı. Yazı nə mənanədədir? Məsələn, heç nə demədən bu bunu oxumağa çalışın özünüz. Bax, bunu oxuya bilirsiz, düzdür? İndiki dərs deməkdir. Deməli, sizin beyninizdə bunun belədir ki, səs və yazı arasındakı əlaqə nədir? Səsdən yazıya keçid, səsdən yazıya keçid. Kodlaşdırmadırsa, kodlaşdırma Bizdə yazıdansa səsə keçidə. Biz dekodlaşdırma deyirik, dekodlaşdırma. Kodlaşdırma. Yəni biz bu dəqiqə yazıdansa səsə keçiriksə, bunun şifrəsini açırıq, şifrliyirik və onu deşifrliyirik fikrim çatır. Məsələ nədir? Yəni beynimizdə bizim səslər var, bax burada səslər var. Səslə Osağa qarşılıq verən hərflər var. Ya da ki, ola bilər ki, sözün yazılış forması var, onun qarşılığı olan tələffüz forması var bizdə. Bu ikisi arasında keçid gəliş var. Kim çatır? Yəni biz buna kodlaşdırma deyirik. Gələcəkdə də görəcəyik ki, təbiətdə baş verən prosesin biz kompüter variantını ifadə etmək istəyəndə o da bir kodlaşdırma gedir. Aydındır? Yəni bu gün öyrəndiyimiz şey əslində qaldı çox sadədir. Biraz gəliz görünə bilər kiməsə. Və gələn addımlarda görəcəksiz ki, bu sizin üçün çox təməl addımdır əslində. Qalanda. Bizim bu kodlaşdırma dediyimiz şey, yəni informasiyanın kodlaşdırılması bizdə informasiyanın modelini formallaşdırır. Yəni informasiyanın bir modelindən danışa bilərik burada. İnformasiya modeli. Model. Yaxşı, informasiya modeli deyirik. İnformasiya modelindəki model nədir? model təsvir deməkdir. Niyə belə getdi? Bir dəqiqə. Test view. Model bizdə təsvir deməkdir. Yəni informasiyanın təsviri üçün bizim istifadə etdiyimiz üsul və qaydalardır. İndi normalda bu söhbət çox fərqlidir, amma informatika kitabında yazılan budur ki, siz informasiya modeli deyəndə səs və belə deyək ki, görüntülərdən danışacağıq biz. Görüntü. Yəni görməklə və eşitməklə əldə elədiyimiz informasiyalar. Fikrim çatır. Hətta bunu silək. Gəlin yəni, bunu daha yaxşı yazaq. Eşitmə və görməklə. Yəni bizdə informasiya modelləri eşitmə, görmə vasitəsi ilə qəbul etdiyimiz informasiyalardır. Fikrim çatır. Yenə də qəbuldan danışırıq burada. Yəni biz yazı yazırıqsa, yazıda ki təsvir bu, görməklə əlaqədardır. Bizdə yəni yazını görürük və informasianın burada bir kodlaşdırılması var beynimizdə onu yazını neyirik, çeviririk ki, mənası nədir. Bunu biz informasiya modeli olaraq adlandıracağıq. Yəni bizdə burada nədir? Yazıda təsvir. Yazıda. Daha sonra biz hansı qrafiki informasiyadan danışa bilərik ki, qrafiki kiminsə şəklini görürük və avtomatik ordan tuturuq ki, məsəl üçün də, "A, bu uşaq məndən oxuyub boş." Ya da Ayda bu həm ən pis düşdüyüm şəkildir. Biz burada qrafiki informasiya qəbul edirik, düzdür? Burada ola bilər ki, qrafikin içərisində sxem. Bir dəqiqə bu yazmadı. Sxem, ondan sonra bizdə ola bilər məsələn şəkil və s. və elə x. Yəni məntiqi bu e, sxemdə, yəni tuta bilərsiniz ki, konstruktorun nəisi ola bilər? Konstruktorda nədir o toyboxdan falan çıxır deyə parçalar, leqolar. Onların hansı addıcılıqla bitişəcəyini göstərən bir e, sxem aydındır. Və eşitməklə də əlaqəlidir bu kitab yazmayıb, amma siz kimsə səsinin işidəndə artıq budda prosesi etibarı ilə nə olur? Siz ayıd eləyə bilərsiniz ki, beyninizdə yenə də onun qarşılığını verirsiniz də, düzdür? E, Görmədən həqiqətdir. Biz beynimizdə qarşılığını götürük. Hə, odun görürsüz, beyninizdə onun qarşılığıdır ki, bunu yandırmaq ola. Siz də səsi eşidəndə onun qarşılığı beyninizdə gəlir ki, hə, bu Cavidanın səsi. Ya da ki, məsələn, orada it ürür. Bunların hamısı beynimizdəki qarşılıqlıqdır. Və əslində qanun bu informasiya modelinin içərisində bizdə qoxu və dad da ola bilər. Amma budalara yağ qədər deyiləm, yəni dad o qədər qatmırlar, amma qoxu var. Məsələn, siz nə isə qoxlaya bilirsiz, bundan informasiya alırsınız. Qoxu da necədir, onu da ifadə edim mən sizə. Bu qoxu və dad bizdə kimyəvi hissləri. Yəni o birlər kimi deyil, o birlər fizikidir, bu kimyəvidir. Nə mənada? Biz əslində qalanda deyirik ki, məsələn, çiçəyləy qoxusu. Bu beynimizdə çiçəyləy qoxusuna əmələ gətirən fikirləşin ki, 40 dənə ferment var da, 40 dənə molekul var ki, birləşir biz ona bu 40 dənəyə biz deyirik ki, çiçəyləy qoxusudur. Çiçəyləy. Nəcürsə də, nəcürsə də biz ə, belə deyək ki, 32 dənə hansısa molekul birləşəndə, bax bu 40 dənənin içərisindəki 32 dənəsinsə. Hətta salığıqsa, bəzən deyilir ki, hepbənəsi çiçəyləyi aldıdan bir qoxu var da, yəni Bu ona görədir. Yəni böyük bir sürətdə çiçəklə qoxusuna oxşadırıq biz onu. Niyə? Böyük bir səthdə molekulları çiçəyə molekullarına yaxındır. Yəni beynimizdə o tutuşdurduğumuz molekullardan söhbət gedir. Deməli bu günü biz ə, belə deyək ki, yığınlaşdırsaq, bizim beynimizdə və kompüterin də beynində belədir. Yəni siyahılarla işləyir. Bu siyahılara sonradan biz deyəcəyik ki, belə deyək dictionary, o da baxacaq ki, necə işləyir. Bizə deyək ki, 2 dənə siyahı var. Bunu deyək ki, siyahı 1, buna deyək ki, siyahı 2. Aydındır? Və bunların arasında qarşılıqlı keçidlər var. Bəzən ola bilər ki, tək istiqamətlidir olsun. Məsələn, beynimizdən biz çiyələk qoxusunu çıxarda bilmirik, amma çiyələk qoxusunu da daxil eləyə bilərik də, düzdür? Bazanı yenəyə bilərik. Tək istiqamətli də ola bilər, çox istiqamətli də ola bilər. Amma biz ə, nələri ə, xaric eləyə bilərik? Məsəl üçün də Beynimizdə var ki, hə, bu görüntü var, onu oradan çıxdırıb çəkə bilərik. Yəni onu təsvir eləyə bilərik. Fikirləşin ki, heç vaxt fındıq yeməmiş birinə fındığın dadını izah eləmək istəyirsiniz və ona ən yaxın dadlarla izah eləməyə çalışırsınız. Səbəb nədir? Onun beynində fikirləşin ki, siyahı var. O siyahıda fındıqla daha ortaq, yəni fındığın dadı ilə daha ortaq gələn yerləri birləşdirmək istəyirsiniz ki, məsələn Qoçu fikirləşirsiniz ki, həyəqən daha soğunsa, təhlükə ola. Bu ortaqlıqlarla biz nə isə izah etməyə çalışırıq. Aydındır nə demək istəyirəm. Yəni pislikdən siyahıya var, bir o birinə keçid eləmək üçündür və biz burada əgər ki, bir istiqamətlə hərəkət ediriksə, yəni hesablamışıqsa ki, budan o da hərəkət eləyəcək. Buna kodlaşdırma deyirik, kodlaşdırma. Kodlaşdırma. Və geri istiqamətlə hərəkət edəndə buna dekodlaşdırma deyirik. Kod slash dəyətdir. Uşaqlıqdan biz imitasiya ilə öyrənirik hər şeyi. Yəni imitasiya nədir? Təqlid etmə. Imitasiya. Biz hər şeyinə niyəlik təqlid edirik? Bunun isbatı nədir? Qulağı eşitməyən uşaqlar, yəni belədir ki, eşitmə qüsurlu uşaqlar danışa bilmirlər. Problem modeli onlarla danışmaq istəmir. Yəni nitq qüsurları var. Səs eşitmədiklərinə görə təqlid eləyə bilmirlər. Problem budur. Görməyən bir insan rəngin nə olduğunu başa düşmür. İzah eləmək olmaz, çünki beynində ona yaxın duracaq bir nümunə yoxdur. Necə ki biz deyirik, bax fermentlərdən danışırıq və bunların bir-birinə daha yaxın olanınla izah eləyə bilərik, əgər bazada yoxdursa. Müəllim də uşağa nəyi izah eləyəndə həmişə deyir ki, bax indi gəlin bildiyimiz yerlərdən yaxınlaşaq. Çünki beynimizdə onsuz da baza var, ona nə qədər yaxın yerdən biz yaxınlaşırıqsa, o qədər tez mənimsəyə bilirik yeni məlumatı ifadə eləyə bilirik çünki fikrim çatır. İmitasiya bir də insanın dünyanı başa düşməsi refleksiyadır. Və refleksiya. Bunlar sizə qəbulda lazım deyil. Sadəcə onu ifadə eləmək istəyirəm ki, beyninizdə nə isə qəbul eləmədən ona qarşılıq verə bilmirik. Kompyuter də elədir. Kompyuterdə hər hansı bir qaydalar qoyulub və ancaq onu təqlid eləyir. Yəni başqa bir şey eləmir. Kompyuterdə məsəl üçün biz sodadan danışacağıq ki, hansı qaydalara əsasında işləyir və ondan qarağa çıxa bilmir. Refleksiya da nədir? Onda başdan məsəl üçün kodlaşdırma sistemini biz vermişiksə, o kodlaşdırma sistemində ya işləyəcək, ya işləməyəcək. Yəni bu başqa variant yoxdur. Kompüter insan kimi deyil, konkretdir. Ya edir, ya etmir. Yəni bunun ə, sual verəndə 2 dənə qarşılıq olacaq. Ya düzdür, ya səhvdir. Fikrim çatdı, nə demək istəyirəm? İnşallah ki yomadım. Bir də kodlaşdırma ələb bazası üçün insanların gündəlik danışdığı ə, ümumiyyətcə dilə, yəni bizim çöldə hamının bildiyi hissə, belə deyək ki, təbii dil deyirlər, təbii. Yəni əksər insanların lüğət bazası deyək, lüğət bazası deyə buna. Əksəriyyət mənizin lüğət bazasına təbii dil deyilir. Bizim bilki sistemimizin istifadə etdiyi dil isə formal dil deyilir, formal. Yəni bu da terminlər lüğətidir. Bəzən ola bilər ki, buna dialektikanda qatanlar var. Yəni əsasən terminlərdir ki, elmlərlə əlaqədardır. Siz çöldə kimsə deyirsiniz ki, məsələn, butan ə, neçə karbon atomuna sahibdir. Yəni düşünün, kimsə butan deyir, özünə fikirləşib görənlə danışır bu. Ya yəni, da deyirsiniz ki, elektrolizdə, məsəl üçün, suyu yəni elektrolizində duz əlavə etsək orada. Yəni saf suya duz əlavə etsək, o cərəyan keçiricilik yolu artıq olmaz. Bu düşünün də, yəni evdə bunu sual verirsiniz və evdə heç kim bununla əlaqəsi yoxdur. Formal dil deyəndə, yəni əksəriyyətinin kodlaşdı bilmədi idi. Məsələ üçün sizə kimsə Çin dilində nəsə versə, siz də odur söhbətə fransız qalacaqsınız. Baş düşməyəcəksiniz ki, o da nədan söhbət gedir. Düzdür, Çin dilində hətta sizin bildiyiniz bir mətn olsa ki, məsəl üçün də Azərbaycanın paytaxtı Bakıdır. Belə bir mətnin Çin dilinə qavaozu qoysalar əziyyət çəkərsiz, başa düşmürsünüz nədir. Çünki oxuya bilmirsiniz. Çünki onu kodlaşdıra bilmərik. Bizim beynimizdəki lüğət bazasında lüğət bazasında lüğət deyən sadəcə sözlə olaraq düşünmür, o obyektlər olaraq düşünür. Sizin beyninizdəki lüğət bazasında həmin bu verilənə qarşılıq yoxdur. Yəni kodlaşdırırıq ki, bu veriləni gətirək bura daşıyıq, baxırıq, görürük ki, yoxdur burada. Olduğuna görə də bir qarşılıq verə bilmərik. Ona görə öyrənmə prosesində də hər şeyə əlaqəli öyrənə bilsək biz, qarşılıq verməklə sürətli bir şəkildə özümüzün kəşf edə bilərik. Hələlik sağ olun, sağlamat qalsın. İnşallah gələn dərsdən artıq x-da addımları kodlaşdırmağa da keçəcəyik. Gələn dərs onun stol bir dəstən 100%